Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Müğənni Şəbnəm Tovuzlunun ilk dəfə qızı Günel və kürəkəninin fotosu ifrə gedib. Olay yazır ki, həmin Zaur proqramına qonaq olan sənətçi şəkli aparıcı Zaur Kemala təqdim edib. Şəbnəm ifrə getməsini istəməsə də, Zaur telefonu kameraya tərəf tutub. Mən əslində istəmirdim. Sən dedin ki, birgə fotoları varmı göstər. Telefonu verdim, sən də kameraya tərəf tutdun deyə Tovuzlu bildirib.